Salam əziz izləyicilər. Bu ağacların quruma problemi ilə bağlı çəkdiyim videolarda bu dördüncü hissə olacaq inşallah. Bu ağac haqqında keçən ildə bir neçə video çəkmişəm. Keçən ildən xəstədir, vuruşuram bundan türkəçara dərmanlarla, zəhər vurmamaq üçün. Axırda təhsilim oldum. Məcbur oldum bu yaz zəhəri dərmanlar vurdum. Deməli keçən il bu ağac idi. Ortada bir dənə ağac var idi. Şaftalı indi yoxdur. Bir də bax bu armud ağacı idi. Xəstə idi üçü də. Bax belə qabığı şirə verirdi. Qabığı bəzi ağacların yarpağına da verirdi şirə, bəzisinin qabığına verirdi budaqlarda qabığa. Çox məsləhət aldım internetdən filandan və gördüm ki, payızda mən dərmanlama eləməliyəmmiş, eləməmişəm. Onun fəsadıdır və artıq üstündə meyvə var idi, bu aşkarlayanda. Meyvəli ağaca da nə dərman vurmaq olardı, nə zəhər vurmaq olardı. Amma türkəçara metod sulamaq, şlankla təzyiq altında su vururdum. Elə gün olurdu 2 dəfə səhər axşam, elə gün olurdu bir dəfə. Arada bir gün yadımdan çıxırdı. Amma tez-tez suluyurdum. Və nəticədə bar götürə bildim, üstündə nə qədərsə meyvəsinin bir qismi hasilə çıxdı və bar dərə bildik. Və ağac da ölmədi. Amma payızda artıq bardos məhlulu bütün bağa, ağaçlara vurdum. Yazda da bu ilki videolarımda var. Bağban çağırdım, bir yaşlı adam var. O gəldi, zəhərli dərman vurdu. Amma bir nüansı da deyim ki, bu ağac ki xəstə idi, bax o armud. Həm də özünü çox istəyirdim deyə ona biraz artıq vurdurdum. Yəni yaxşı çilətdirdim. Digərlərini elə belə, çünki onlarda xəstəlik yox idi. Dezinfeksiya məqsədi ilə hər ehtimala qarşı vururduq. Bu sağalıb, sap-sağ olub, amma ki mənim bir neçə alma ağacım həmin xəstəliyə tutulubdur. Bax, biri də bu ağacdır, düzdür. Keçən il xəstəliyin pəncəsindən xilas elədim, indi yenə tutulubdur xəstəliyə, üstündə meyvəsi də var. Görək bunun axırı hara çıxacaq. Amma baxıram ki, bu xəstəliklər var, bu şirə verməklə bağlı, yarpaq şirələnməsi, çox bir-birinə oxşar xəstəliklərdir, amma fərqli səbəblərdən yaranır. Bəzisini ziyanverici həşəratlar yaradır, bu vəziyyəti də, yəni kənardan görünən vəziyyət. Bəziləri köbələklər hesabına yaranır. Onu ayırd eləmək bu dəqiqə mən bacarmadım hal-hazırda. Amma video çəkmək istəyirəm deyə bu videonu çəkirəm. Rəy bölümündə baxarsınız, mən yekun bu xəstəliyin adını nə qoyuram. Daha doğrusu oxuyuram, hərə bir şey deyir, görürəm ki, bir izə gəlmir da, biri belə deyir, biri elə deyir. Bunu dəqiqləşdirmək üçün vaxt lazım olacaq, ona görə rəy bölümünü oxuyarsınız. Sağ olun, salamat qalın.